İndi isə 45 nömrəli tapşırığa nəzər yetirək. Deməli, K-nın hansı qiymətində çox hədlinin dərəcəsi ən böyük olar? İlk öncə, burada bizə verilir çox hədli olmalıdır. Deməli, çox hədli olması üçün aydın məsələdir ki, əvvəlki misallarda da qeyd elədiyim kimi, mütləq burada dəyişənlərin üstləri, yəni necə ki, burada 36 bölünsün K, eyni zamanda K minus 3, həmçinin də 11 minus K mütləq şəkildə natural ədəd olmalıdır. Onda, deməli, bizim qarşımıza qoyulan şərtlərə görə, yəni natural ədəd olmağını istəyirəmsə, onda 36 bölünsün K-nı burada ayrıca qeyd edeyim. Deməli, K nə olsa bunlar natural ədəd olar. Deməli, 36-nın bölənlərini qeyd eləməliyəm. 36 nəyə bölünür? 36 1-ə bölünür, 2-yə bölünür, 3-ə, 4-ə, sonra 6-ya, 9-a, 12-yə, 18-ə, həmçinin də 36-nın özünə bölünür. Yəni, K-nın bu birinci halda ala biləcəyi qiymətlər bunlardır. 1, 2, 3, 4, 6, 9, 12, 18, 36 ola bilər. Sonra, aydın məsələ ki, bu tip misallarda, əgər burada da K yazılıb, digər yerdə də K varsa, bu yanda da K varsa, bu K-lar hamısı eyni ədədlərdir. Yəni, birini ödəyən mütləq digərini də ödəməlidir. İndi keçək ikincisinə. İkincisində də K minus 3 yazıb. K minus 3-ün də natural ədəd olması üçün onda nə etməliyəm? Natural ədəd də bilirəm ki, 0-dan böyükdür. Deməli, bərabərsizlik şəklində yazsam, K minus 3 böyükdür 0-ı qeyd eləməliyəm. Onda belə çıxır ki, K-mız da böyük olmalıdır 3-dən. Eyni qaydanı ikinciyə şamil eləyək. Deməli, 11 minus K böyükdür 0 olmalıdır. Buradan alıram onda mənfi K böyükdür mənfi 11-dən. Bərabərsizliyin hər tərəfini mənfiyə vurduqda və yaxud da böldükdə işarənin dəyişdiyini bilirik. Onda K kiçikdir 11-dən alır. İndi baxaq, bu hər 3 şərti ödəməlidir bizim K-larımız. Deməli, biz bildik ki, birinci halda K-mızın ala biləcəyi qiymətləri bunlar. Digər halda K-mızın ala biləcəyi qiymətlər 3-dən böyük və 11-dən kiçik olmalıdır. Onda bu 2 şərtin daxilində buradan bu ədədlərimizi seçək. Deməli, 3-dən böyük, 11-dən kiçik ədədlərimizi saxlayaq. Deməli, 3-dən böyük 1, 2, həmçinin 3-ün özü yaramadı. Bunlar getdilər. Çünki o, əgər 1, 2, 3 versək bura, onda bura natural ədəd olmur. Ondan sonra 11-dən də kiçikləri saxlamalıyam. Onda deməli 36 ödəmir, 18, 12. Yerdə hansılar qalır? 9, 6 və 4. Məndən nə soruşur? Deyir, K-nın hansı qiymətində dərəcəsi ən böyük olar. İndi bu qiymətlərdən qoyaq. Məsələn, bu 4-ü burada qoyduqda, 36-nı 4-ə bölürəm, onda alıram cavabı 9. Sonra, məsələn, 6 qoysam 6 alıram, 9 qoysam 4 alıram. Aydın məsələ ki, burada indi ən böyük qiymət 9 alındı. Eyni ilə bu digər tərəfdə də yoxlasaq, 4 qoysam burada 1 alıram, burada 4 qoysam 7 alıram. Yəni, 9, 1 və 7-dən ən böyük qiymət 9-dur. Məsələn, bura 6 qoysam 6, bura 3, onda bura 5 eləyir. Burada da ən böyük 6. Bizdən də dərəcənin ən böyük halını istəyirsə, deməli məxrəcin ən kiçik olan halını götürməliyəm. Yəni məxrəcim K-m ən kiçik nə ala bilərdi? 4 ala bilərdi. 4 qoyanda aldığım cavab 9. Deməli bizim cavabımız eləyir nə? 9.